Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Soydaş ifadəsi bizim üçün nə anlam kəsb edir və dünyanın müxtəlif nöqtələrində yaşayan soydaşlarımızla bağlı Quzey Azərbaycanda, dünya azərbaycanlılarının yeganə dövləti olan Azərbaycan Respublikasında nə düşünürlər? Bütün bu cavablara, suallara cavab tapmaqdan ötürü Azərbaycan Ümid Partiyasının sədri İqbal Ağazadəni bugünkü verilişimizə dəvət etdi. İqbal bəy, xoş gəldiniz. Xoş gəldik. Hələ ilk öncə bu sualdan başlayaq. İqbal Ağazadə üçün soydaş sözü nə anlam kəsb edir? Tarixin müxtəlif dönəmlərində Azərbaycanın ayrı-ayrı dövlət quruluşları və bu ərazidə yaşayan insanlar olub. İlk növbədə bu ərazidə yaşamış insanlar sonralar müxtəlif müharibələr və yaxud da qarşı durmalar nəticəsində dövlətlərini itirmiş, parçalanmış və indiki coğrafiyada, siyasi coğrafiyada başqa dövlətlərin ərazisində qalmışlar. İlk növbədə bunlar bizim soydaşlarımızdır. İkinci, bu və ya digər şəkildə Azərbaycanı tərk edən, istər güneyi, istər quzeyi tərk edən və dünyanın müxtəlif ölkələrində səfərlənən azərbaycanlılar var. Bunlar bizim soydaşlarımızdır və artıq nəsil dəyişkənliyi nəticəsində bir ölkənin müxtəlif, dünyanın müxtəlif ölkələrində olan vətəndaşlar var ki, onlar bizim soy kökümüzdən eynidir, din, dil baxımından da eyniyik və onlar bizim soydaşlarımız hesab olunur. Ona görə də o insanların hamısı bu və ya digər şəkildə bizə daha doğma və soydaş kimi qəbul olunan insanlardır. İqbal bəy, Azərbaycan hakimiyyəti, yəni aşağı-yuxarı son 10 illikdə dəfələrlə bu sahədə bəyanatlar olub ki, dünya azərbaycanlılarının, 50 milyon azərbaycanlının yeganə vətəni, yəni yeganə dövləti və eyni zamanda vətəni məhz Azərbaycan Respublikası sayılır. Bu bəyanatlar da eyni zamanda Azərbaycanda bir qanunvericilik bazası var soydaşlarımızla bağlı və yəqin siz 15 il Azərbaycan Milli Məclisində olmuşsunuz və həmin dönəmdə də qəbul olmuş bir xaricdə yaşayan azərbaycanlılarla bağlı dövlət siyasəti qanunu var. 2002-ci ilin dekabrında səhv etmirəmsə qəbul olunub. Həmin qanunda da göstərilir ki, xaricdə yaşayan azərbaycanlılar kimlərdir? Orada kateqoriyalar var. Azərbaycan Sovet Sosialist Respublikasının vətəndaşı olanlar və onların övladları və Azərbaycan Respublikasının vətəndaşları və onların övladları. Yəni, məntiqi nəticə bu olur ki, bugün Güney Azərbaycanda, Borsalıda və Azərbaycan hüdudlarından kənarda yaşayan soydaşlarımız faktiki olaraq azərbaycanlı hesab olunmur. Mən bir həm uzun illər parlamentdə olmuş və Azərbaycanın siyasi mühitində kifayət qədər çəkisi olan bir insan kimi, həm partiya sədri kimi sizdən bu qanunvericilik bazasının nə dərəcədə ətraflı olması, nə dərəcədə bugün soydaşlarımızla bağlı olan reallıqlarla səslənməsi barəsində soruşmaq istəyərdim. Qanun bir müddəası dediyiniz kimi əks olunub, amma o bir müddəadır. Amma bu özündən ehtiva etmir ki, Güneydə yaşayan, Borçalıda yaşayan, Dərbənddə yaşayan və yaxud da dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar Azərbaycanda hesab olunmasın. Orada bir sıra qarışıq terminlər var. Birinci termin budur, qarışıq termin budur ki, Azərbaycanlı adı var orada. Mən çıxışımda da o dövrdə qanun qəbul olunanda qeyd etmişdim bunu. Tutaq ki, burdan Azərbaycanlı bir milliyyət kimi Güney Azərbaycanda yox, tutaq ki, Quzey Azərbaycanda 90-95% etnosa, türk etnosuna azərbaycanlı deyilir. Doğru. Və bu yanlışdır. Çünki xaricdə yaşayan həmvətənlərlə bağlı qanun layihəsində göstərir ki, azərbaycanlı kimlər hesab olunur. Onda başqa millətlərin nümayəndələri də azərbaycanlı hesab olunur və burada bir anlaşılmazlıq meydana çıxır. Ona görə də birinci növbədə qanunun bu boşluğu olmaması üçün birinci növbədə konstitusiyanın müvafiq maddəsində Azərbaycan ərazisində yaşayan türklərin tarixi adları doğru dürüst göstərilməli idi, o türk göstərilməli idi və ondan sonra demək qanundakı bu tipli məsələlər gündəmdən çıxmış olacaqdı. Bizim 30 milyona yaxın soydaşımız Güneydə yaşayır, onlar özlərinə türk deyir. Doğru. Bizə aşağı yuxarı kənardan kim baxırsa, hamısı türk deyir
və 30-cu illərin sonlarına qədər də bizim qohum əqrəbaların, dədə-babalarımızın kimin pasportu var idi, onların hamısında da Türk yazılmış. Və 95-ci ilə qədər də və 95-ci ilə qədər də bu var idi. Çox təəssüf ki, Konstitusiyada bu öz əksini tapa bilmədi. Bayaq qeyd etdiyim kimi, qanunda olan bu boşluq heç də dünyanın müxtəlif yerlərində, o cümlədən Güneydə, Dərbənddə və yaxud da Borçalıda yaşayan azərbaycanlıların Azərbaycanlı hesab olunmaması üçün əsas deyil. Çünki orada başqa məntlər də var, özünü Azərbaycanlı hesab edənlər və s. və s. Ona görə də o tərəfindən yanaşmaq daha doğru olmazdı. Ən doğrusu budur ki, kim özünü Azərbaycan adına və yaxud da etnos kimi, Türk etnosuna bağlı bilir, onlar hamısı bizim soydaşlarımızdır və onlara müvafiq də dövlət siyasəti həyata keçirilməlidir. Əgər dediyiniz aspektdə yanaşılmış olsaydı qanun baxımından, onda 50 milyonluq ifadəsi çox nadir hallarda, ancaq qanuna bizim prizmadan və yaxud da bizim pəncərədən baxanlar üçün qəbul olunmuş sayılardı. Amma elə o qanunu qəbul edən tərəflərin özü də müxtəlif dönəmlərdə və müxtəlif tədbirlərdə 50 milyonluq Azərbaycanlı kəsimi haqqında, Türk kəsimi haqqında tez-tez bəyanatlar səsləndirirlər və bu da onun göstəricisidir ki, demək, bunların hamısı Azərbaycanlı hesab. Neçə olmasa şura altında bu... Hər kəs də var. Təbii ki, var. İqbal bəy, uzun illər istərsə parlament kürsüsündən, istərsə siyasi partiyanın tribunasından və eyni zamanda Dünya Azərbaycanlıları Konqresinin də zaman-zaman aktiv üzvlərin olmuşsunuz, idarə heyətinin üzvü olmuşsunuz və dünyanın ayrı-ayrı ölkələrində soydaşlarımızın məsələsini qaldırmışsınız. Bugün sizcə soydaşlarımızın məsələsi ilə bağlı o boşluq hiss olunmurmu? Bizim soydaşlarımızla bağlı istər təəssüf ki, ölkə Azərbaycan daxilində, istərsə də xaricdə vahid bir siyasi xətt, siyasi kurs yoxdur. Bizim ən böyük sorunumuz Güney Azərbaycan sorunudur birinci növbədə. Çünki orada insanlarımızın haqları daha mütəmadi pozulur və insanlarımızın haqlarının pozulması ilə yanaşı, həm də çoxsaylı insanlar öz yaşayış yerlərini tərk etməli olurlar. Yəni, Azərbaycanı, Güney Azərbaycanı tərk etməli olurlar. Və bu siyasət vahid siyasi konsepsiya halında həyata keçirilmir. Çox təəssüf ki, dağınıq və pərakəndədir. Birinci dəfə buna cəhd etmişik ki, bu siyasəti təmərküzləşdirək, toparlayaq və Güney Azərbaycana yönəlik vahid konsepsiya ortaya qoyaq. Təəssüflər olsun ki, bəzi iddialar buna imkan vermir. Mənə irad bildirə bilərlər bir partiya sədri kimi ki, siz Güneydə yaşayan Azərbaycanlıların hüquqlarının müdafiə adı altında bir dövlətin parçalanmasını və yaxud da bir dövlətin iç işlərinə qarışmaq kimi bir siyasətdə bulunursunuz. Mən heç bir dövlətin ərazi bütövlüyü haqqında heç bir ifadə işlətmirəm. Yalnız onu qeyd edirəm ki, Güneydə yaşayan Azərbaycanlılar hansı qərarı qəbul edəcəklərsə, istər müstəqil dövlət, istər konfederativ, istər federativ dövlət, istər mədəni muxtariyyət, biz hər zaman onların yanındayıq. Biz onların tapdalınan hüquqlarını müdafiə edirik. Onların mədəni hüquqlarından tutmuş, insani hüquqlarından tutmuş, hətta dövlət istəyinə qədər hüquqları səslənəcəksə, biz onların yanında olacaq, milli haqlarının yanında olacaq və bu bizim bir vəzifəmizdir. İnsan haqlarını qorumaq isə ümumiyyətlə bəşəriyyətdə artıq hamı tərəfindən qəbul olunan bir normadır. Bu, heç bir ölkənin də işi deyil. Buna görə də bu sahədə ciddi boşluğumuz var Güney Azərbaycanın siyasətində. Borçalı siyasətimiz fərqlidir. Çox təəssüflər olsun ki, borçalı siyasəti bizim istədiyimiz səviyyədə konkret olaraq rəhbər etdiyim partiyanın irəli sürdüyü konsepsiya şəklində həyata keçirilmir. Burada da şəxsi əlaqələrdən və yaxud da Gürcüstan-Azərbaycan münasibətləri səviyyəsindən uzağa gedən fundamental, gələcəyə hesablanmış Cənubi Qafqaz siyasəti içərisində Azərbaycanın yerini bəlliləyən bir siyasətə söykənmir. Ancaq dövlətlər arası cari siyasətin fonunda borçalı siyasət həyata keçirilir və bu da bizim itkimizlə nəticələnir. Bilirsiniz ki, 90-cı illərdə 600 minə yaxın rəsmi soydaşımız yaşayırdı Borçalı, Qaraçöp və Gürcüstanın digər ərazilərində, o cümlədən mərkəz Tiflis olmaqla. Bugün o rəqəmləri artıq rəsmi statistikada 350-yə qədər endiriblər və kəndlərin adlarının dəyişdirilməsindən tutmuş torpaqların özəlləşdirilməsinə qədər və yaxud da pay bölgüsünə qədər Azərbaycanlıların hüquqlarının tapdalanma halı dəfələr olub, biz bunu şahid olmuşuq. Dövlət buna fərqli yerdən yanaşmalıdır, borçalı siyasətinə. Biz Gürcüstanın ərazi bütövlüyünü tanıyırıq, lakin
Gürcüstanda orada yaşayan Azərbaycanlıların mədəni haqlarını verməyə borçludur və bunun üçün Azərbaycanın qarşısında bir öhdəlik olmalıdır. Azərbaycan bilirsiniz ki, tarixin müxtəlif dönəmlərində Gürcüstana ciddi yardımlar edib. O cümlədən Bakı Tiflis Ceyhan kəməri çəkilərkən 500 milyona yaxın bir dəfəlik güzəşt etdi. Dəmir yolunun xəttində konkret olaraq Azərbaycanın öz üzərinə götürdü bəzi çəkilişləri. O cümlədən bugün Gürcüstanın qazlaşdırılmasında Azərbaycanın müstəsna xidməti və rolu var. Gürcüstanın Rusiya ilə kontraktlarında çətinlik yaranında, xüsusilə qış aylarında Azərbaycan o inisiativanı öz üzərinə götürmüşdü və Gürcüstanın hətta Saqaşvili də təsdiq elədi ki, Azərbaycan öz insanlarına qazını kəsib bizə verdi. Bu ciddi bir dəstəkdir və Gürcüstan bu mənəvi borcun qarşısında təbii ki, Azərbaycan əsilli insanların, türk kökənli insanların orada hüquqlarının təmin olunması ilə bağlı ciddi bir qarantiya verməlidir və bu bəzən təkcə kifayi şəkildə yox və yaxud da gerçəkləşdirən siyasət səviyyəsində yox, həm də dövlətlər arası müqavilələr şəklində gerçəkləşməlidir. İkinci bir tərəfdən Azərbaycan hökuməti orada ciddi iqtisadi və insanlara sahib çıxma baxımından humanitar və mədəni siyasət həyata keçirməlidir. Universitetlərin filiallarının açılmasından tutmuş Azərbaycanlılara yönəlik siyasətdə pul kredit siyasətinin müəyyənləşdirilməsində, o cümlədən sərbəstləşdirilmiş gediş-gəliş imkanlarının yaradılması, bilirsiniz ki, bu sahədə də ciddi çətinliklər var. Bir dövr qalandan sonra nə qədər artıq ödəmələr olur dövlət büdcəsində. Bütün bunlar hamısı həyata keçirilməlidir ciddi şəkildə və borçalı ilə bağlı. Dərbətlə bağlı siyasətimizdə bu yöndə axsayır. Dərbətlə bağlı siyasətimizdə ən azı mədəni hüquqlarının qorunması və dilimizin itməməsi, Azərbaycan kökənli insanların ən azı həftəlik Azərbaycan dili məktəblərində oxuması, Azərbaycan dilli məktəblərdə oxuması və tariximizə, ədəbiyyatımıza, mədəniyyətimizə bağlı yönəlik sistemli planın həyata keçirilməsi üçün Mədəniyyət və Turizm Nazirliyi ciddi bir siyasət yeritməlidir. Təəssüflər olsun ki, xaricdə yaşayan həmvətənlərlə iş üzrə komitənin vəzifəsi bugün sadəcə ya onun siyasətini həyata keçirməyən, onun siyasətinin kursunu sərgiləməyən birlikləri dağıtmaq ya da hakimiyyətin siyasətini dəstəkləməyə yönəlik kiçik birlikləri yaratmaqdan başqa diaspora ilə iş diaspora iş komitəsinin vəzifəsi çox təəssüf ki, budur. Yeri gəlmişkən Dünya Azərbaycanlıları Konqresinin parçalanmasında da DAK-ın parçalanmasında da müstəsna rol Nazim İbrahimovdaydı. Bugün də gedilən siyasətin böyük əksəriyyətində xaricdə yaşayan həmvətənlərə yönəlik siyasətdə də parçalayıcı amillərin arxasında məhz təəssüf ki, çox təəssüflər olsun ki, elə İqbal bəy, bununla bağlı elə görünən də Azərbaycanın itirilmiş torpaqları ilə bağlı, yəni bu bir təbii ki, tarixi Azərbaycan torpaqlarından söhbət gedir. İndi onların bəziləri soydaşlarımızın Güney Azərbaycanda, yəni İran İslam Respublikasının coğrafiyasında yaşayırlar. Bəzilər Rusiyanın tərkibindədirlər, bəzilər də Gürcüstanın tərkibində, Borsal mahalında yaşayırlar. Təbii ki, bunların daha çox bizim Borsalı ilə, yəni Gürcüstan hakimiyyəti ilə münasibətlərimiz normal olduğuna görə daha çox Borsalı yaşayan soydaşlarımızla işləmə imkanlarımız var. Ona görə daha geniş şəkildə veririz. Amma çox təəssüflər olsun ki, Dünya Azərbaycanlıları ilə bağlı hər hansı bir qurum yaradılırsa, dərhal alternativlər yaranıb. Biz partiya sədri kimi sizin bu məsələyə mövqeyinizi bilmək istəyərdim. Həm DAK belə oldu, həm indi Borsal Cəmiyyət ətrafında yenə bir qrup yığışıb Borsal Cəmiyyətin alternativ yaratmaq istəyir. Təəssüf edirəm bu cür siyasətin olmasında. Bəzən burada mövqelər və mənafilər rol oynayır. Amma hər kəs bu yola gedərkən bir şeyi düşünməlidir ki, söhbət millətin, xalqın, o cümlədən Azərbaycanın və Azərbaycançılığın bütövlükdə regiondakı yerindən və rolundan söhbət gedir. Bu tipli hadisələrə yol verməməlidirlər. Mən istər Dünya Azərbaycanları Konqresində, istər son dövrdə Borçalı İctimai Birliyində olan parçalanmalarla bağlı mövqeyimi ifadə etmişəm. Bu yol verilməz hadisədir. Kimsə daha yaxşı siyasət sərgiləmək istəyirsə, alternativ təşkilatlar yarada bilər, amma bölücülük fəaliyyəti ilə məşğul olmaz.
Çox təşkilatların özü də vahid siyasət yeritməyə mane olmamalıdır, əksinə əl-ələ verib daha çox iş görməlidirlər. Amma hətta bunu bacarmırsan belə, bir təşkilatı parçalamaq, mövcud bir təşkilatın içərisindən iki təşkilat çıxartmaq, bu heç nəyə yaramır. Bu əslində düşmənin dəyirmanına su tökməkdən başqa bir şey deyil. Heç kim bunu müsbət mənada görülən işə və yaxud da qarşıya qoyulan məqsəd və ideyalara çatmaq üçün optimal variant hesab etməməlidir. İstər DAK-ın parçalanması, istər digər birliklərin Güney Azərbaycana yönəlik təşkilatların parçalanması, istərsə də Borçalının təşkilatının, İctimai Birliyinin parçalanması bu qəbildəndir və alqışlanası və yaxud da pozitiv bir şey deyiləsi məsələ deyil. Bu barədə bu siyasəti yeridənlər mütəmadi düşünməlidirlər və prosesə nə qədər ziyan vurduqlarının fərqində olmalıdırlar. Güney Azərbaycan bizim daha həssas və ağırlı bölgələrimizdəndir. Niyə? Çünki uzun illərdir orada təkcə millətimizin öz haqqı uğrunda mübarizə getmir, həm də insanlarımızın həyatının itirilməsi hesabına, zindanlara salınması və ən başlıcası daha sərt şəraitdir orada. Mühacir həyatı yaşaması ilə nəticələnir. O cümlədən ərazilərimizin böyük bir qisminin parçalanması, ostanlara parçalanaraq başqa millətlərə və yaxud da xalqlara yönəlik bir xəttə istiqamətləndirilməsi, xüsusilə Kürdistan məsələsinə görə və Kürdistan məsələsindəki İranın mövqeyinə görə Azərbaycan torpaqlarının bir hissəsinin Kürdistana birləşdirilməsi kimi bir proses gedir. Mən güneydəki mübarizənin qalib gələcəyinə şəksiz əminəm. Niyə əminəm? Çünki 30 milyona yaxın bir xalq İran həyatında sıradan bir rol oynamır. Bu bir dövlətin içərisində kiçicik faiz deyil, bu dövlətin yarısının faizidir. Və bu insanlar İranın tarixində müstəsna rol oynayıblar. Əgər ən son 1925-ci ilə qədər Türk sülaləsi hakimiyyətdə olubsa, hələ bugün tarixin bəzi araşdırmalarına görə hətta Rıza Şah Pəhləvinin özünün də soykökü, Türk soykökü isə və İranda bugün İslam Respublikası yaranından bugünə qədər yazılmamış olsa belə həyata keçirilən bir qanun varsa, de facto bu qanun həyata keçirilir. Birinci farsca, ikinci Azərbaycanlı. Yəni, özəlliklə İslam inqilabından sonra. İslam inqilabından sonra birinci Azərbaycanlısa ikinci hökmən fars olub. Buna da rəiyyət edirlərsə, hökmən bu xalq öz haqqını alacaq orada. Amma çox təəssüf ki, bu insanlarımızın həyatlarını itirməsi, əzab-əziyyət, məşəqqət yaşamaqları hesabına olur. Amma nə edəsən, bu da bizim bir xalqımızın taleyinə qədər nə yazılmış bir qismətdir. İnşallah ki, biz bu istiqamətdə vahid siyasi konsepsiya, xətt yürüdə bilsək, Güney Azərbaycanın azadlığı məsələsi və ümumiyyətlə yaxın şərqdə baş verən hadisələr fonunda ən azı İran içərisində belə hətta bugünkü şərtlər daxilində Azərbaycanlıların mövqeyinin, Azərbaycan türklərinin mövqeyinin hansı səviyyədə olacağı zamanın işidir. Çox qısa zamanda bu proseslər həll olunur. Yeri gəlmişkən, İqbal bəy, bu proseslə bağlı olaraq Ümid Partiyasının konkret bizim itirilmiş torpaqlara münasibətdə dövlət siyasəti adlı konsepsiyamız var. Orada Dərbənd siyasəti var, orada Borçalı siyasəti var, orada Güney Azərbaycan siyasəti var. O cümlədən Qarabağ və Qərb Azərbaycan torpaqlarına münasibətdə dövlət siyasətimiz necə olmalıdır, böyük bir konsepsiyamız var. Konsepsiya dəfələrlə mətbuatda da çap olunub, ciddi marağa səbəb olmuşdur hətta. Bunu bir neçə illər sonra mətbuat yenidən bunu təkrar nəşr elədi. Biz onu partiyamızın proqramı çərçivəsində işləmişik. Yəqin ki, yaxın zamanlarda onu partiyamızın ümumi konsepsiyasının içərisində bir broşur şəklində də çap etdirəcəyik ki, daha geniş əhali və o cümlədən soydaşlarımızda bizim itirilmiş torpaqlara münasibətdə dövlət siyasətimiz necə olmalıdır, baxışlarımızı tam şəkildə oradan öyrənəmiz. Təbii ki, biz müsahibə boyu bu tezislərə işarə elədiniz. Yəqin ki, konsepsiyada da o tezislər öz əksini tapıb. Amma yəqin ki, Güney Azərbaycanla Borçalı məsələsində ya Borçalı məsələsində Dərbənd məsələsində münasibətlər ayrı-ayrıdır. Çünki bizim Borçalıya münasibətimizdə, Dərbəndə münasibətimizdə, Güney Azərbaycana münasibətimizdə həm də yerli əhalinin proseslərinin içərisində necə iştirak etməsi, dövlətlər arası münasibət və o cümlədən beynəlxalq konyunkturada bizim üçün bu sahədə ciddi rol oynayır. Hər halda Ümid Partiyasına uğurlar diləyirik. Bu sahədə
Təbii ki, Azərbaycanda aparıcı siyasi partiyalar içərisində Ümid Partiyasının soydaşlarımızla bağlı olan mövqe aydındır, aşkardır. Və inanıram ki, bu proses davam edəcək və sizə təşəkkür edirəm ki, verilişimizə gəldiyinizə görə və soydaş izləyicilərin bir daha nəzərinə çatdırırıq ki, bugün soydaş proqramının qonağı Ümid Partiyasının sədri İqbal bəy Ağazadədir. İqbal bəy, bir daha təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun, Allah'a emanet olun.